Səkkiz xüsusiyyət səhər o halda oyandım ki, o məndən tələb olunur. Hansıdır? Birinci, səhər gözümü açdım, Allah Teala məndən vacibatı tələb eləyir. Yəni, məndən namazım. Bu bir. İkincisi, Peyğəmbər məndən sünnəni tələb eləyir. Bizim üzərimizə düşən vəzifələr, savab əməlləri tələb eləyir. Üçüncüsü, ailə bizdən dolanışıq tələb eləyir. Gör, bir insanın üzərinə bu 8 dənə vəzifə düşür, çox maraqlıdır. Deməli, Allah vacibatı istəyir, Peyğəmbər sünnəni istəyir. Yəni, sünnən nə deməkdir? Bizim yaxşılıq etdiyimiz əməlləri istəyir. Ailə bizdən dolanışıq istəyir. Dördüncüsü, nəfs bizdən şəhvət tələb eləyir. Mövzələ nəfsdir. Nəfs bizdən şəhvət tələb eləyir. Beşincisi, şeytan günah tələb edir. Altıncısı, iki çiynimizdə olan mələklər bizdən xalis əməl tələb eləyir. Yedincisi, Əzrail, ölüm mələyi, ölüm bizdən tələb eləyir. Səkkizincisi də qəbr bizdən bədən tələb eləyir. Ona görə, dəyərli dostlar, çalışaq, həyatımızda möhkəm olaq, həyatımızda yanılmayaq, həyatımızdan yaxşı mənada Allaha xatir istifadə eləyək, qoy nəfs bizi öz çirkin əməlləri ilə bulaşdırmasın.